Bismillahir Rahmanir Rahim. Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyirli olsun. 114 TV-nin efirində mənəvi dəyər proqramını izləyirsiniz. Bu gün İslamın əsas rüklərinin əxlaqla əlaqəsindən danışacağıq. Qonağım Azərbaycan İlahiyat İnstitutunun doçenti, Ameyan Şərqşünaxlıq İnstitutunun aparıcı elmi işçisi Fəlsəfə doktoru Elvisal Məmmədovdur. Salamlayıram sizi. Xoş gəlmisiniz. Başqırdıq məllim. Eee, Allah razı olsun, dəvətimizi qəbul edib gəlmisiniz. Çox da gözəl bir mövzudur. İslamın əsas rüklərinin əxlaqla əlaqəsi varmı? Nədən ibarətdir? Bu barədə danışacağıq, siz dinləyirik. Aktar müəllim təşəkkür eləyirəm. Sözün həqiqi mənasında bu mövzu aktual mövzudur. Mühim mövzudur. Çünki insan həyatının mənalı edən komponentlər arasında ibadət və əxlaqın adı daha çox çəkilir. Məs insan ibadət etdikdə və ibadətini əxlaqla tamamladığıda həyatın mənası ona gün kimi aydın olur. Belə insanlar nə üçün yaşadıqlarını, kimin üçün yaşadıqlarını çox yaxşı bilirlər və bunun fərqində olurlar. Ona görə də İslam dininin rükləri, onun əsasları təkcə ibadət səciyyəsi daşımır. Bu rükünlərdə, bu əsaslarda həm də yüksək ali əxlaq özəksini tapmışdır. Heç də təsadüfü deildir ki, bizim peyğəmbərimiz özünün missiyasını aşağıdakı və yaxud indi deyəcəyim hədislə bucır ifadə etmişdir. Mən gözəl əxlağı tamamlamaq üçün göndərilmişəm. Əlbəttə ki, peyğəmbər insanları zülmətdən nur a çıxarmaq üçün gəlmişdi. Peyğəmbərin əsas vəzifəsi insanlarda sağlam, düzgün Allah təsəvvürünü formalaşdırmaq idi. Lakin peyğəmbər daha çox özünün gözəl əxlaqı tamamlamaq üçün göndərildiyini diqqətə çatdırırdı. Bu ona görə idi ki, peyğəmbərin çatdırdığı təlimlər həm də insanda əxlaqın formalaşmasına, əxlaqın düzgün şəkildə öz əksini tapmağına xidmət edir. Bu baxımdan İslamda əxlaq dedikdə ibadətlərin Allaha tapınmağın meydana çıxardığı və qoruyub saxladığı bir anlayış nəzərdə tutulur. İslamda məs əxlaqın qorunub saxlanılmasında ibadət və Allah inancı əsas rol oynayır. Hətta cəsarətlə bu cür demək mümkündür ki, Müasir dövrdə əxlaqın qorunub saxlanılmasında, fərdi, ailə və cəmiyyət müstəvisində onun tətbiq edilməsində dinin alternativi yoxdur. Digər farmasiyalar, digər cərəyanlar bu çağırışı eləmirlər. Əksinə, digər yanaşmalar daha çox insanın ənənəvi əxlaqdan uzaqlaşmasına xidmət edirlər. Buna görə də peyğəmbərimiz özünün əsas vəzifəsinin gözəl əxlaqı tamamlamaq olmağını diqqətə çatdırmışdır. Gəlin baxaq görək İslamı amələ gətirən əsas rükünlərinin, əsasların başlıca e, prinsiplərinin əxlaqla əlaqəsi vardır. İslamın, İslam dedikdə ağlımıza namaz gəlir. Yəni namaz İslamın özüdür. Çünki namaz gündəlik icra edildiyi üçün davamlı şəkildə insanın Allahla əlaqəsini təmin edir. O şey kitabında davamlılıq vardır. O insanın daha çox özünə nəzarət etməsinə, daha çox özünü hesaba çəkməsinə gətirib çıxarır. Və əxlaqi normalara, əlbəttə heç normal şübhəsiz ki. Allah Qurani-Kərimdə deyir ki: "Ey peyğəmbər, sənə əmr edilən vəhidən oxu və namaz qıl." Heç şübhəsiz ki namaz insanı çirkin və pis işlərdən uzaqlaşdırır. Deməli biz namaz qılmaqla həm də mənəviyyatımızı paklayırıq. Biz namaz qılmaqla pis əməllərdən, şər davranışlardan uzaq dururuq. Əgər bir insan pis davranışlardan, şər hərəkətlərdən uzaqdırsa, onda fəzilət formalaşır. Onda yaxşı xüsusiyyətlər möhkəmlənir. Bütün bunlar isə birbaşa əxlaqla əlaqəlidir. Deməli biz təkcə namazı ona görə qılmırıq ki, Allahın savabını qazanaq, Allah'a qulluq borcumuzu yerinə yetirək həm də ona görə qalırıq ki, pis işlərdən uzaq olaq. Şirkin işlərdən uzaq olaq. Əxlaqımızı gözəlləşdirək. Bir qütsi hədisdə bizim peyğəmbərimiz Allah Taala'nın dilindən deyir ki, mən namazı ancaq mənim qarşımda baş əyənlərdən, gecəni asiliklə keçirməyənlərdən, bəndələrimə zülm etməyənlərdən, yolçulara pul qadınlara, kimsəsizlərə kömək edənlərdən qəbul edərəm. Allah Taala siz fikir verirsinizmi? Namazın qəbul edilmə şərtləri arasında həm də bizim başqalarımızla olan davranışlarımızı şərt kimi göstərir. Zülm etməmək, kömək etmək insanın əxlaqi xüsusiyyətlərinin göstəricisidir. Ancaq əxlaqi cəhətdən, mənəvi cəhətdən zəngin insanlar başqalarını düşünənlər. Allah Taala da namazı bax bu bucusi hədisdə qəbul edilməsinin şərti kimi nəyi göstərmişdir? Heç şübhəsiz ki başqalarına olan sosial əxlaqımızı göstərmişdir. Bununla yanaşı ə, İslam dininin əsas rüküllərindən hesab olunan zəkatın da birbaşa əxlaqla əlaqəsi vardır. Ey peyğəmbər Allah Qurani-Kərimdə deyir. Onların mallarından sədaqə, yəni zəkat al Bununla da onları sən tər təmiz etmiş olarsan, parlamış olarsan. Zəkat özü ərəb dilində elə bir kökdən törüyüb ki, o təmizləmək, parlamaq mənasına gəlir. Bunun da yanaşı, kiməsə zəkat verdikdə biz onda bizə qarşı ə, özünə inamı aşılayır, formalaşdırırıq. İnsanlar arasında şəfqət, mərhəmət, etibar duyğularını biz möhkəmləndiririk. Kiməsə zəkat verdikdə onunla bizim aramızda ülfət, yaxınlıq, mehribanlıq, dostluq meydana çıxa bilər. Bütün bu sadaladığım dəyərlər, məziyyətlər isə birbaşa əxlaqla əlaqəlidir. Yəni zəkat imkan verir ki, biz onu e, layiq olanlara çatdırmaqla cəmiyyətdə bir həmrəylik yaradaq, cəmiyyətdə insanlar arasında etibar formalaşdıraq, ümid yaradaq və beləliklə tərəflər arasında yaxınlıq, mehribanlıq, şəfqət, mərhəmət və etibar meydana çıxır. Dəyimiz kimi bunlar da əxlaqi kateqoriyalara a daxildir. Bu səbəbdən bizim peyğəmbərimiz sədaqə anlayışını çox geniş məzmunda bizim diqqətimizə çatdırır. Deyir ki, qardaşının üzünə gülümsəməyin sədaqədir. Öz qabından qardaşının qabına su tökməyin sədaqədir. Yer yoldan insanlara əziyyət verən maneəni götürməyin sədaqətdir. Yetimin başını əl çəkmək, əl çəkməyin, sığallamağın sədaqətdir. Yaxşılığa çağıryıb pislikdən çəkindirmək sədaqətdir. Görürük ki, bax bu sədaqə, yəni bu ibadət birbaşa həm də insanın şəxsi keyfiyyətləri ilə əxlaqi davranışları ilə əlaqəlidir. İctimaiyyətlə. Əlbəttə, yoxsa biz elə bilərik ki, sədaqə sırf ə, maddi formada kiməsə verilən iyanədir. Deyildir. Əxlaqi davranmağın özü də Allahın qatında sədaqə hesab olunur. Bunlar da İslamda ibadətlə əxlaqın vəhdətini qırılmaz əlaqəsinə və göstərir. Hətta valideynin üzünə baxıb gülümsmək isə də qədər. Sədaqədir, bəli, tamamilə doğrudur. Alimin də eyni zamanda. Bəli, alimin də alimlərə hörmət etmək də onların ə, yerini onlara ehtiram göstərmək, onların e, onlara hörmətlə yanaşmaq eş şübhəsi ki, İslam dinində savab əməl hesab olunur. Oruca gəlincə Ramazan orucu təkcə yeməkdən, içməkdən imtina deyildir. Biz bilirik ki, Ramazan orucu bioloji cəhətdən özümüzü halallardan və aramlardan qoruduğumuz kimi, həm də əxlaqımızı, mənəviyyatımızı Mü müəyyən davranışlardan qorumaq mənasına gəlir. Peyğəmbərimiz deyir ki, kim yalan danışmağı və saxta hərəkət etməyi tərk etməsə, Allahın onun ac və sus qalmasına ehtiyacı yoxdur. Başqa bir hədisdə oxuyuruq ki, kim yalan danışarsa və buna bənzər işlər edərsə, eş şübhəsiz ki, o Ramazanda sadəcə ac qalmışdır. Ramazanda sadəcə ac qalmışdır. Bu baxımdan peyğəmbərimiz oruç tutanlara tövsiyə edirdi ki, kimsə onlara sataşarsa, onlara qarşılıq verməsinlər və bildirsinlər ki, mən oruç tutmuşam, oruclyam. Yəni dinimiz əmr edir ki, oruç tutmaqla biz təkcə bioloji bədənimizi tərbiyə etmirik, həm də əxlaqımızı, nəfsimizi tərbiyə edirik. Əgər yalan danışmaq oruç tutarkən ə gəste surətdə çəkindirilən əməldirsə ümumiyyətlə İslamda yalan danışmaq çəkindirilən əməldir. Amma oruç tutarkən də oruç tutanaq qəti surətdə tövsiyə olunur ki, o yalan danışmasın. Çünki hər dəfə yalan danışdıqca onun orucunun savabı azalır. Onun orucunun savabı azalır. Bu baxımdan Qurani-Kərimdə Allah Taala oruç tutmağın hikmətini bucür izah edir. Ey iman gətirənlər Sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi, sizə də oruç tutmaq vacib edildi ki, bəlkə bunun sayəsində təqva ehlindən olasınız. Bəs təqva İslamda nədir? Təqva möminliyin, mənəviyyatın ən ali dərəcəsidir. Həzrət Əli təqvaya bucür tərif vermişdir. Təqva böyük və uca Allahın göndərdiyi ilə əməl etməkdir azaqani olmaqdır və ölüm gününə hazırlaşmaqdır. Azaqani olmaq özü və yaxud ölüm gününə hazırlaşmaq bütün bunlar tək ibadətlə baş vermir. İnsan həm də davranışlarına diqqət yetirməli, hərəkətlərinə diqqət yetirməlidir. Qul haqqına girməkdən çəkinməlidir. Məs belə olduqda görürsən ki, həqiqətən təqva mə mərtəbəsinə biz uca ola bilərik. Və bu baxımdan biz pis davranışlardan, mənfi xarakterdən uzaqlaşmaqla orucumuzu tam edirik, Ramazan ayını daha düzgün keçərək o təkva mərtəbəsinə ocala bilərik. Nəhayət gəlirik həccə, həccdə və yaxud müqəddəs məkanlara ziyarət də İslamın əsaslarından hesab olunur. Biz elə düşünürük ki, həcc dedikdə ancaq bu və ya digər ayini icra etmək başa düşülür. Bu təkcə belə deyil. Allah Qurani-Kərimdə açıq-açıq şəkildə deyir ki, həcc günlərində dava-dalaş eləmək, pis sözlər söyləmək, söyüş söymək olmaz. Bu da onu göstərir ki, sənin bu həccin quru ayin hesab olunmur Allahın nəzərində. Həcc məs insanın əxlaqı ilə gözəlləşən bir ayindir. İnsan öz əxlaqını həcc günlərində daha da gözəlləşdirərsə Həccə xəlal gətirən mənfi davranışlardan uzaq durarsa, o həcc kamilləşir, məsəl belə olduqda qəbul olunan həcc mərtəbəsinə yüksəlir. Belə olduqda insan həcc günlərində əvvəlki günahlarından təmizlənə bilər. Amma insan oğlu o müqəddəs torpaqlarda da kimisə incidərsə, yalan danışarsa, əsəbləşərsə, söyüş söyərsə, dava-dalaş eləyərsə ki, biz bəzən bunun şahidi oluruq. Əlbəttə ki, o qızıl günlərin bu fövftə verilməsidir, əldən çıxarılmasıdır. Biz bilmirik, növbəti illərdə Allah bizə qismət eləyəcək, ora getməyi və ya getməməyi. Və ya mümkündür ki, ümumiyyətlə Allah Taala növbəti illərdə, bundan sonrakı günlərdə bizə yaşamaq qismət eləyəcək, eləməyəcək. Biz bunu bilmirik. Ona görə də İslamın bütün ibadət sistemi, ayinlər sistemi əxlaqla şərtləşir əxlaq, əxlaqın gözəlləşdirilməsinə xidmət edir, həm də əxlaqla icra olunmanı şərt kimi qoyur. E, çox gözəl e, vurğuladınız, müəllim, çox e, gözəl nöqtələrə də toxundunuz. Mən istdim elə inanc məsələsinə də toxunaq. Bunun nə qədər rolu var bu məsələdə? Aidiyyəti var bu əxlaqi normalara, məsəllərə. İslam dininin ehtiqad əsasları və vaxt usuliddin var. Məsələn Bu üsul ittində əsas bənd hesab olunan axirətə inancı götürək. Biz bilirik ki, axirət inancı qədər dini funksiyallaşdıran, insanoğlunun nəzərində aktivləşdirən və aktual hala gətirən ikinci bir şey yoxdur. Axirət inancı olmayan dinlər tərbiyə edə bilməz. Axirət inancı zəif olan müsəlmanların davranışlarında heç şübhəsiz ki, müəyyən çatışmazlıqlar göz gözə-dəyər. Ümumiyyətlə insan oğlu hesaba çəkiləcəyi bir günə inanmasa, onun davranışlarında yoldan kənara çıxma halları lap çox alar. Bu baxımdan biz əgər axirət gününə hazırlaşırsaq Yəni axirətə hazırlaşırsak, qiyamətə, qiyamət gününə hazırlaşırsak və yaxud öldükdən sonra Allah Taalanın hesaba bizi hesaba çəkməyimizə hazırlaşırsak, bunu təkcə biz Allah qarşısındakı borclarımızı yerinə yetirməklə etmirik. Həm də birbaşa qul haqqı ilə bağlı olan sosial və fərdi əxlaqla bunu edirik. Məsələn, biz qul haqqına giririksə Qul haqqına girmək dedikdə nə nəzərdə tutulur? Ona yalan danışmaq, ona zülm etmək, haqqnədən almaq, onun haqqını əlindən almaq, haqqını qəsb eləmək, bütün bunlar qul haqqıdır. Onu incitmək fiziki cəhətdən və yaxud kələk gəlmək ona, bütün bunlar qul haqqıdır. Bu kateqoriyalara biz diqqət yetirməsək, nəfsimizi tərbiyə edib, gözəl dəyərlərlə, obrazlı ifadə ilə silahlanmasaq, Bizim axirətdəki vəziyyətimiz heç də yaxşı olmayacaqdır. Çünki Allah Taala mən, eee, dəyərdim ki, öz haqqından daha çox bəndənin haqqını bizdən soruşacaqdır. Çünki Allah adildir, mərhəmətlidir, öz haqqını bağışlayacaqdır. Amma mərhəmətli olduğu üçün öz haqqını bağışlayacaq, adil olduğu üçün qul haqqını bağışlamayacaqdır. Yəni kiminsə haqqı tapdandıbsa, anlaşdırsa, Allah... Allah heç vaxt mərhəmətindən çıxış eləyərək onu bağışlamayacaq. Əksinə Allah adil olduğu üçün qarşı tərəfi haqqı yeyilən insanı nəzərə alacaqdır. Buna görə də bizim dinimizdə qul haqqı deyilən bir anlaşış var və ölüm günü gəlmədən o insandan halallığın alınmasına çağırış vardır. Peyğəmbərimiz də ki, dinar və dirhemin işləmədiyi gün gələnədək bir-birinizdən halallıq alın. Və bu baxımdan Oqtay müəllim biz qul haqqı ilə bağlı davranışlarımıza nəzər yetirəndə görürük ki, bütövlükdə bu əxlaqın özündə birləşdiyi davranışlardır. Yalan danışmamaq birbaşa əxlaqla əlaqəlidir. Kimə kiməsə kələt gəlməmək birbaşa əxlaqla əlaqəlidir. Oğurluq etməmək birbaşa əxlaqla bağlıdır. Qəsb etməmək birbaşa nəfsini tərbiyəsi və ə, əxlaqla bağlıdır. Bütün bunlar əgər əxlaqın gözəlləşdirilməsi ilə aradan qaldırılmazsa, bizim axirət inancımız zəifdir bu mənaya gəlir. O insanların axirət həssaslığı yüksəkdir ki, onlar davamlı şəkildə öz nəfslərini tərbiyə edirlər. Davamlı şəkildə özlərini nəzarət edirlər. Davamlı şəkildə nəfslərinin tərbiyəsi ilə, yəni nəfsi təşkillə məşğuldurlar. Belə olduqda onların axirət həssaslığı yüksək olur. Amma o insankə namaz qılıb, oruç tutmasına baxmayaraq aldadır, oğurluyor, bütçəni bütçədən kəsir, işçilərin haqqına girir bu insanların axirət inancı, axirət həssaslığı çox zəifdir. Onlar sadəcə axirətə nəzəri formada iman gətirmişlər onların qıldığı namazın da heç bir faydası yox. Heç yoxdur. bir faydası olmayacaqdır. Çünki bayaq dediyimiz kimi namaz hər şeydən qabaq Allah'a borcun ödənilməsini ifadə edir. Amma bəndələrə, insanlara xidmət etmək bu isə bizi axirətdə xilas eləyəcək savabların əsas mənbəyidir. Yadıma gəlir ki, bundan illər əvvəl mən İran'da Təbrizdə olanda Təbriz insanının bir xüsusiyyətini görmüşdüm. Onlar deyirlər ki, biz Allahımızı razı salmaq üçün başqalarına xidmət etməyi məqsəd bilirik. Nə qədər mən orada xoş olmuşdum bu sözlərlərkən. Baxın, əməllə tamamlanan inancdır bu. Praktikada öz əksini tapan etiqaddır. Nə deyirəm o insanları ki, mənə etiqaddan, inancdan, bir kitab söz danışsınlar. Amma davranışlarında başqalarına münasibətdə, ailədə, işdə, küçədə onların əxlağı sönük görünsün. Onların o mənəvi davranışları, insani davranışları ikinci planda qalsın. Ona görə də bizim peyğəmbərimiz buyururdu ki, cənnətdə elə dərəcələr vardır ki, namazla, orucla ora çatmaq mümkün deyil. Məs insan oldu gözəl əxlaqının sayəsində ora uca ola bilər. Əlbəttə ki, bu o mənaya gəlmir ki, mənim ürəyim təmizdir, mənim ə, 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 əxlaqım yaxşıdır, mən namaz qılmıram. Belə bir bu, anlayış, həssas məsələ. Çünki bizim dinimizdə peyğəmbərin ürəyi qədər təmiz ikinci insan yoxdur, amma o topuqları şişənə qədər namaz qılıb. Yəni elə bir anlayış yoxdur ki, mən namaz qılmıramsa, ürəyim təmizdirsə mən namaz qılmaya bilərəm. Ümumiyyətlə bu dinə zidd bir anlayışdır. Çünki məs bizim Allahla olan əlaqəmiz insanlara düzgün baxışımızı təmin edir. Məs biz axirətə inanıb Allahın razılığını əsas götürdüyümüz üçün təmənnasız kömək eləyə bilərik. Amma həyatın ancaq bu dünyadan ibarət olduğunu düşünən insanlar əsla qarşılıq ümmadan hansısa bir işi görməzlər və hətta Allah üçün axirət üçün iş görən dindarları bu cür ittiham edərlər ki, sənin məqsədin nədir burada? Halbuki sən o cür düşünürsən, çünki həyatında kimdənəsə bir şey ummadan iş görməmsən. Mütləq nəsə ummusan, mütləq bir qarşılıq almusan. Amma inanclı insan o qarşılığını Rəbbindən gözləyir. Axirətdə mükafatı əsas özü üçün şuar seçmişdir. Buna görə də bu cür insanlar dindarları başa düşə bilməzlər dindarlar həmişə hansısa planlarının olmağında ittiham edərlər. Və ya hətta ağlsızlıqda. Və ya ağlsızlıqdakı üçgünlük dünyadı başqalarına ə, öz həyatını həsr eləmsən. Halbuki bu ağlsızlıq deyil, bu böyüklüktür. Ancaq Oqtay müəllim böyük insanlar başqaları üçün yaşayırlar. Bunlar avamlıq deyil, bu böyüklüktür. Xırda insanlar maddələri ilə və digər bioloji instinktləri ilə düşünən insanlar bu ülviyyəti hiss eləyə bilməzlər ancaq qəlblə bu his olunur. Qəlb isə ruh təmiz olduqda insana istiqamət verir. Əgər ruh kirlənibsə, nəfs ruhu öz əsarəti altına alıbsa, o qəlbdənca xəbslik olur. Və xırda insanlar başqaları üçün yaşamağı bacarmazlar. Fədakarlıq böyük insanlara xas xüsusiyyətdir və fədakarlığı 21-ci əsrin maddiyatçı dünyasında ancaq din və axirət inancı insan ağçılır. Həqiqətən də bu yerdə şəhidlər də e, yad olmalıdır təbii olaraq. Yəni e, ki, onlar ki, məsələn, yaralı əsgər yoldaşı ya zabit yoldaşı qalıb, elə bir yerdədir ki, e, bunu çartmaq lazımdır. Qan itirəcək, şəhid olacaq. Və e, bizim əsgərlərimiz, bizim əzizlərimiz, qazilərimiz, şəhidlərimiz Ə, özlərini təhlükəyə atırdılar ə, və gedib o yaralını oradan çıxarıb gətirirlər ki, orada qalıb ə, şəhid olmasın, da canını verməsin. Yəni bu burada nə maddi məna ola bilər? Burada nə mənfəət ola bilər? Burada ülvi bir hisslər var burada, burada ali bir məqam. Bu böyük bir şəhid, insanların işidir ki, özünü təhlükəyə atsın. Ümumiyyətlə oqday müəllim şəhid olmaq İnsan üçün ən əziz hesab olunan canı fəda etmək bu hər adamın işi deyil. Bu özü fədakarlıqdır. Yəni sənin bu dünyada canın olmadıqdan sonra bütün naz nemətlərin nə əhmiyəti var? İnsanı bu dünya üçün bu dünyanı insan üçün maraqlı edən onun həyatda olmasıdır şəhidlər bax bucür ən ali nemətdən imtina edən kimsələrdir. Nə üçün imtina eləyirlər? Çünki o ali, o ən ali nemətdən daha ali nemət Allahın razılığı və cənnət vardır. Bunu inansız insan eləyə bilməz. Ona görə də bizim bu 44 günlük mübaribəmizdə hamısı ağızlı, ağzı dualı, namazlı, niyazlı balalarımız idi. Hamısı Allah deyirdi hamsı axirət deyirdi. Amma döyüşə girməzdən qabaq hamsı birlikdə Allah'a köməyə çağırırdı. Tövbe eləyirdilər. Bunlar nəyi göstərir? O torpaqlar inancın sayəsində. O torpaqlar şəhidliyi prinsip hesab edən bizim o övladlarımızın sayəsində azad edilmişdir. Xırda insanlar ə, həyatı dünyanın çılız və müvəqqəti nimətlərində görən insanlar bu cür sədaqətlik göstərə bilməzlər. O cür insanlar ümumiyyətlə o torpaqlara getməzlər. Bəs gedənlər kimsəl kimlər idi? Əxlaqlı insanlar idi. Nə mənada əxlaqlı deyirəm? O mənadakı axirət inancında inancının fonunda Allahın razılılığını dünyadan üstün tutmuşlar. Bəs axirət inancının təsiri ilə Allahı, Allahın razılığını, Allahın sevgisini Əsas bilərək dünyadan imtina etmək də əxlaqın bir göstəricisidir. İslamda əxlaq çox geniş anlayışdır. Bu Allah üçün yaşamaqdır, əxlaqlı yaşamaqdır, ruhla yaşamaqdır, mənəviyyatla yaşamaqdır. Bu bədənlə yaşamaq deyil. Bədənlə yaşamaq çox müvəqqəti bir şeydir. Ruhla yaşamaq isə əbədi yaşamaqdır. Mükəttəşəm, gözəl. Çox təşəkkür edirəm Elvisal müəllim. Allah sizdən razı olsun. Sizdən də razı olsun. Hə, o qədər gözəl idi, o qədər gözəl. İnşallah ki yenə yaxın həftələrdə narahat edəcəyik sizi. Heç problem yoxdur. Gəlib bizim verişlərimizi, bax belə gözəl söhbətlərinizlə, çıxışlarınızla inşallah ə e, nur qatasız, rəng qatasız. Təşəkkür edirəm sizə. Sağ olun, siz sağ olun. Əziz və dəyərli tamaşaçılarımız, e, verilişlərimizi paylaşın dostlarınızla, izləsinlər. E, kanalımıza abunə olun sosial şəbəkələrdən. Allah yar və yardımçınız olsun. Allah hamanında qalın.